əslində sənətkar ifaçılığın hansı mərhələsindən sonra deyilir? Hələ mən sənətkar olmağıma çox var. Getməyin hələ də getmir gözümdə. Elton keçmişinə baxanda heç acı hissi keçirirmi? 10 yaşımdan artıq toylara gedirdim, pul gətirirdim əvvəl. Heç mənim ruhumu oxşarmı söylə? Həyatımda bir neçə məqam olub ki, tez qərar vermişəm, onun peşmançılığını çəkmişəm. Mövcud reallıq çərçivəsində toy bəzən yeganə səhnə olur. Bir gözələ vurulmuşam, gözlər badamı badam. 50 yaşdan sonra istəmirəm oxumağı, yəni vaxtında getmək lazımdır. Məqamlarda əminəm ki, mane də olub. Ağlamasın salxım süyüd. Söhbət musiqidən gedir. Bazar günü 18:30-da Xəzərdə.